Azərbaycan Respublikasının dövlət sərhədindən qatar və yük maşınları ilə nəql edilməklə külli miqdarda tütün məmulatlarının ölkədən müntəzəm qaçalmaçılıq yolu ilə çıxarıldığına dair əldə olunmuş məlumatlar əsasında Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidməti və Dövlət Gömrük Komitəsi tərəfindən birgə araşdırma aparılıb. Bu barədə Dövlət Təhlükəsizlik Xidməti məlumat yayıb. Bildirilib ki, keçirilmiş əməliyyat istintaq tədbirləri ilə Qusar rayonu ərazisində yerləşən Samur gömrük postunda ümumi gömrük prosedur yoxlamasından keçib sərhəddən çıxışa buraxılan 40BL400 dövlət qeydiyyat nişanlı Mercedes markalı yük maşını saxlanılıb. Həmin avtomobilə baxış zamanı gömrük nəzarətinə başqa ad altında bəyan edilmiş, üzəri digər məhsulla qablaşdırılmış, xarici istehsalı 15 ton çəkidə tütün məmulatları aşkar edilərək götürülüb. Qeyd olunan faktla bağlı Dövlət Təhlükəsizlik Xidmətində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 206-cı maddəsi ilə aparılan cinayət işi üzrə Azərbaycan Respublikasının vətəndaşları, Dövlət Gömrük Komitəsinin Şimal Ərazi Baş Gömrük İdarəsinin rəis müavini Hüseynov Emin Əlmərdanoğlu, Hüseynov Kərim Əhmədağaoğlu və Əliyev Ramin Mehdioğlu təqsirləndirilən şəxs qismində cəlb olunaraq məhkəmənin qərarı ilə barələrində 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Hazırda araşdırmalar davam etdirilir. Dünyanın əksər ölkələrində olduğu kimi Azərbaycanda da koronavirusa yoluxan insanlar var. Həm dövlət qurumları, həm də ayrı-ayrı adamlar virusdan qorunmaq üçün bir sıra profilaktik tədbirlər görürlər. Təbii ki, tanınmışlar da bu qəbildəndir. Yeni Sabah Haza danışan xalq artisti Nasperi Dostəliyevə virusdan qorunmaq üçün bir müddət toy dəvətlərini qəbul etmədiyini deyib. Məclislərə getmirəm. Hələlik toy nişan məclislərini dayandırmışam. Bir müddət bəzi müəssisələr, məktəblər, bağçalar bağlanıbsa demək məsləhət deyil. Mən də bir müddətlik fəaliyyətimi dayandırmışam. Bu aralar virusa görə çalışıram ki, insanların olduğu yerlere gitmeyeyim. Aparıcı Zaur Kamal, Xəzər TV-yə rəhbər seçilən Murad Dadaşov barədə danışıb. Lentazın məlumatına görə aparıcı 5-dən 5-ə verilişində bildirib ki, Murad Dadaşov ona verilişi ilə bağlı bir neçə tapşırıq verib. Murad bəy bu vəzifəyə təyin olunandan sonra mənə söylədi ki, Azərbaycan musiqilərinə, milli adət-ənənələrimizə hər zaman diqqət yetirin. Verilişə çağıracağınız qonaqları da ona uyğun seçin. Verilişiniz saat 19:00-dan 21:00-a qədər yayımlanır. Elə vaxtdır ki, baxımlı saatdır. Hamı işdən yorğun gəlir. Elə qonaqlar dəvət et ki, tamaşaçılar baxıb zövq alsın. Qeyd edək ki, Murad Dadaşov Xəzər TV-yə rəhbər seçiləndən sonra prodüser Tolikin aparıcılıq etdiyi hər şey daxil verilişini bağlayıb. Sabirabad rayonunda intihar hadisəsi baş verib. Respublika AZ xəbər verir ki, rayonun Sarxanbəyli kəndində 2009-cu il təvəllüdlü N.S. özünü yaşadığı evin həyətindəki damda asaraq intihar edib. Onun asılı vəziyyətdə qalan meydini ailə üzvləri aşkar ediblər. Bildirilir ki, intihar edən 11 yaşlı oğlanın anası 4 il əvvəl vəfat edib. O, orta məktəbin 4-cü sinifində oxuyurmuş. Faktla bağlı Sabirabad rayon prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi açılıb, araşdırma aparılır. Xalq artisti Zeynəb Xanlarovanın solo konserti koronavirusa görə başqa vaxta keçirilib. Axşam azı məlumatına görə, martın 18-nə planlaşdırılan konsert proqramı mayın 3-ündə baş tutacaq. Dünyanın Zeynəb adlı konsertin tarixinin dəyişdirilməsi Zeynəb Xanlarovanın öz qərarıdır. Deputat Fəttah Heydərov Milli Məclisdə vəzifəyə seçilib. Oxu azı məlumatına görə, Fəttah Heydərov Parlamentin Hesablayıcı Komissiyasının sədri olub. Komissiyanın katibi isə Mikhail Zabelindir. Hesablayıcı Komissiyanın digər üzvləri isə aşağıdakı deputatlardır. Elnur Allahverdiyev, Rauf Əliyev, Emin Hacıyev, Sevinç Hüseynova, Sədaqət Vəliyeva. Azərbaycan Respublikasında sərhəd nəzarət buraxılış məntəqələrinin fəaliyyətinin beynəlxalq standartlara uyğunlaşdırılması üzrə komissiyanın sədri dəyişib. Prezident İlham Əliyevin bugün imzaladığı Azərbaycan Respublikasında sərhəd nəzarət buraxılış məntəqələrinin fəaliyyətinin beynəlxalq standartlara uyğunlaşdırılması üzrə komissiya haqqında Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 20 may tarixli 423 nömrəli sərəncamında dəyişiklik edilməsi barədə sərəncamda əksini tapıb. Sərəncama əsasən baş nazirin
Nazirinin müavini Şahin Mustafayev komissiyanın sədri təyin edilib. Prezident İlham Əliyevin sərəncamı ilə Daxili İşlər Nazirliyi Daxili Qoşunların bir neçə hərbi qulluqçusu təltif edilib. Oxazın məlumatına görə təltif edilənlər arasında iki general da var. General-mayor Tofiq Hüseynov və general-mayor İnqilab Heydərov vətən uğrunda medalı ilə təltif olunublar. Tofiq Hüseynov Azərbaycan Prezidentinin 2017-ci il 27 yanvar tarixli 2632 nömrəli sərəncamı ilə Daxili İşlər Nazirliyinin Daxili Qoşunları Qərargahı rəisinin birinci müavini vəzifəsinə təyin edilib. Prezidentin 15 fevral 2018-ci il tarixli 3681 nömrəli sərəncamı ilə Daxili Qoşunların komandanının birinci müavini qərargah rəisi vəzifəsinə gətirilib. O, Prezidentin 2018-ci il 9 mart tarixli sərəncamı ilə general-mayor hərbi rütbəsi alıb. İnqilab Muradov isə 2018-ci ildən Daxili Qoşunların qərargah rəisinin birinci müavinidir. Ona Prezidentin sərəncamı ilə 2019-cu ilin martında general-mayor rütbəsi verilib. Milli Məclis yanında toponomiya komissiyasının tərkibi hələ müəyyənləşməyib. Oxazın məlumatına görə toponomiya komissiyasına sədr deputatlardan seçilir. Komissiyanın üzvü isə deputatlar tarix və coğrafiya sahəsi üzrə alimlər olacaq. 5-ci çağırış Milli Məclisdə toponomiya komissiyasının sədri deputat İsa Həbibbəyli olub. Xatırladaq ki, 6-cı çağırış Milli Məclisin intizam komissiyasına və hesablayıcı komissiyasına sədr seçilib. Eldar İbrahimov intizam komissiyasının, Fəttah Heydərov isə hesablayıcı komissiyanın sədri olublar. Gürcüstanda koronavirusa ilk yoluxma halının təsdiqləndiyi şəxs 14 günlük müalicə kursunu başa vurub. Reportun yerli bürosu xəbər verir ki, bu barədə Gürcüstanın Xəstəliklərə Nəzarət və İctimai Sağlamlıq Milli Mərkəzinə bildirilib. Gürcüstanın Azərbaycanlı vətəndaşı olan həmin şəxs hələ sağalmayıb. Koronavirusla bağlı təkrar aparılan test müsbət nəticə verib. Mərkəzdən qeyd olunub ki, pasiyentdə virus yükü azalsa da test müsbət nəticələnib. Qeyd edək ki, qonşu ölkədə koronavirusa ilk yoluxma halı fevralın 26-sında qeyd olunub. Virus bir həftə İranda olandan sonra Azərbaycan vasitəsilə Gürcüstana qayıdan 50 yaşlı Azərbaycanlı da aşkar olunub. Bugünə qədər Gürcüstanda koronavirusa 23 yoluxma halı təsdiqlənib. Prezident İlham Əliyev Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Daxili Qoşunları Hərbi Qulluqçularının təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, xidməti vəzifələrini və hərbi hissə qarşısında qoymuş tapşırıqları yerinə yetirərkən fərqləndiklərinə görə Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının aşağıdakı hərbi qulluqçuları təltif ediliblər. Vətən uğrunda medalı ilə Hüseynov Tofiq Vaqifoğlu, general-mayor, Muradov İnqilab Heydəroğlu, general-mayor, hərbi xidmətlərə görə medalı ilə Babayev Elxan Eyyuboğlu, polkovnik leytenant, Həsənov Ayaz Şərifoğlu, polkovnik leytenant, Xanbabayev Vahid Qəzənfəroğlu, polkovnik leytenant, Kazımov Elbəy Cəfəroğlu, polkovnik leytenant, Kərimov Oktay Nəbioğlu, polkovnik leytenant, Kərimov Təbriz Vidadoğlu, polkovnik leytenant, Məmmədov Kamil İsmətoğlu, polkovnik leytenant, Murğuzov İlqar Bəhramoğlu, polkovnik leytenant, Mustafayev Urfan Lətifoğlu, tibbi xidməti polkovnik leytenantı, Zeynalov Namiq Qafaroğlu, polkovnik leytenant, Əliyev Hüseyn Ağasəfoğlu, mayor, İsmailov Ceyhun Təbrizoğlu, mayor, Məmmədov Kamran Kamiloğlu, mayor, Quliyev Qəşəm Qalibovlu, kapitan, Yusifov Məmməd Ələkbəroğlu, kapitan, Məmmədov Cavanşir Əlsəttaroğlu, baş gizir. Konsertimiz üçün məşqləri davam etdiririk. Prodüserlər, geyim üzrə rəssamlar, dekorçular, qrimçilər, musiqiçilər işləyir. Ən əsası, aktyorlarımız məşqləri davam etdirir. Hazırlıqların ən qızğın vaxtıdır. Koronavirusa görə məşqlərimizdə fasilədən söhbət gedə bilməz. Bunu Oxaz açıqlamasında Planet Parniz Baku Kevin Teatrının rəhbəri Tahir İmanov deyib. 15, 16, 17, 18 və 19 apreldə Planet Parniz Baku 5 günlük TV-yə giriş sərbəst radlı konsert proqramı ilə çıxış etməyi planlaşdırır. Ancaq Ümumdünya Səhiyyə Təşkilatı son günlərdə koronavirus xəstəliyinə yoluxma hallarının artmasını, virusun coğrafiyasının genişlənməsini
gətirilməsini nəzərə alaraq dövlətlər tərəfindən müvafiq qabaqlayıcı tədbirlərin gücləndirilməsi, eləcə də kütləvi tədbirlərin təxirə salınması təşəbbüsü ilə çıxış edib. Virusun dünya üzrə əhatə dairəsi genişləndiyindən ölkəmizdə də müvafiq profilaktik tədbirlər gücləndirilib. Azərbaycan Respublikasının Nazirlər Komiteti yanında yaradılan operativ qərargah Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrindən irəli gələrək ayrı-ayrı qurumları yaxın müddətdə hər hansı kütləvi tədbirlər keçirməməyə, artıq təyin olunan tədbirlərin tarixini isə dəyişdirməyə dair tövsiyə xarakterli çağırış edib. Bəs Planet Parnis Baku koronavirus təhlükəsinə görə konsertini təxirə salmağı düşünürmü? Tahir İmanov bu barədə dövlət tərəfindən imperativ xarakterli təlimat almadıqlarını və hər hansı təxirə salmadan söhbət getmədiyini bildirib. Bizdə hər şey qaydasında gedir. Biletlərimiz satılır. Aprelin 15-19 tarixlərində yenidən Heydər Əliyev adına sarayda konsertimizi keçirmək istəyirik. Biz bu məsələdə bədbin yox, nikbiniş. Məncə hər şey yaxşı olacaq. Cəmiyyətimiz, ölkəmiz bu sınaqdan da layiqli şəkildə çıxacaq. Dövlətimiz tərəfindən koronavirusla bağlı hansısa qərar çıxarlarsa, biz də bir Azərbaycan vətəndaşı olaraq bu qərara tabe olacağıq və təbii ki, konsertimizin vaxtını dəyişəcəyik. Qeyd edək ki, bu şəhərdənin bu ay üçün nəzərdə tutulmuş konsertləri mayın son günlərinə təxirə salınıb. Ölkədə nağd valyuta ehtiyatları yaradılıb və bankların bütün tələbləri gün ərzində hərraclarda tam şəkildə ödənilir. Bugün bütün banklarda əhalinin ala biləcəyi qədər vəsait var. Ola bilər müəyyən banklarda kifayət qədər resurslar olmasın. Onlar bir-birinə kömək edirlər. Bizim banklara dünən satdığımız valyutanın hamısını banklar tam şəkildə reallaşdıra bilmədilər. Banklar tərəfindən aparılan əməliyyatların həcmi təxminən 10 dəfədən çox artıb. Yəni valyuta problemi, vəsaitin çatışmaması problemi yoxdur. Report xəbər verir ki, bu sözləri jurnalistlərə açıqlamasında Azərbaycan Mərkəzi Bankının sədri Elmar Rüstəmov deyib. O, əhalini sakit olmağa çağırıb. Mən əhalimizi sakitliyə çağırmaq istəyirəm. Hökumətin, Mərkəzi Bankın gördüyü tədbirlərə əsasən deyə bilərəm ki, biz bunu çox təmkinli, tam hazırlıqlı şəkildə qarşılayırıq. Ölkənin problemi layiqli qarşılamaq üçün bizim kifayət qədər imkanımız var. Dünən hökumətin açıqlamasında deyildi ki, hökumətin və Mərkəzi Bankın B planı var. Bu B planı məhz neftin bu qiyməti, yəni 30-35 ABŞ dollara enməsinə hazırlanıb. Faktiki olaraq indi bu planlı hökumət fəaliyyət göstərir və biz bu problemi tez bir zamanda həll etmək əzmindəyik. Əhaliyə çağırışımız ondan ibarətdir ki, onlar öz hərəkətləri ilə bizə köməkçi ola bilərlər ki, biz bu problemi daha tez həll edək. Rüstəmov diqqətə çatdırıb ki, hələlik strateji valyuta ehtiyatlarından istifadə haqqında düşünülmür. Kifayət qədər cari ehtiyatlarımız var. Dövlət neft fondunun transferləri dəyişmir. Tam həcmdə qanunla müəyyənləşib. Mərkəzi Bankın öz ehtiyatları var. Maliyyə Nazirliyinin əhəmiyyətli valyuta ehtiyatları var. Bütün bu ehtiyatlardan tam istifadə edəcəyik. Güman edirəm ki, bu problem biz gözləndiyimizdən daha tez başa çatacaq. Lakin bizim strateji valyuta ehtiyatlarımızın olduğu da unutmaq lazım deyil. Xəbər verdiyimiz kimi, Sabirabadda 4-cü sinif şagirdi intihar edib. Hüquq mühafizə orqanlarından Oxaza verilən məlumata görə, 4 il əvvəl uşağın anası vəfat edib və bundan sonra ata yenidən evlənib. Bu evlilikdən atanın başqa bir övladı olub. Məktəblinin özünə qarşı diqqət görməməsi səbəbindən özünü bədbəxt hiss etdiyi ehtimallar arasındadır. Qeyd edək ki, rayonun Sərxanbəyli kəndində 2009-cu il təvəllüdlü N.S özünü yaşadığı evin həyətindəki damda asaraq intihar edib. O, orta məktəbin 4-cü sinifində oxuyurmuş. Faktla bağlı Sabirabad rayon prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanıb. Araşdırma aparılır. Martın 12-sində Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, gecə və səhər bəzi yerlərdə duman olacaq. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 6-9, gündüz 13-18, Bakıda gecə 7-9, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 55-60% təşkil edəcək. Azərbaycanın rayonlarında martın 12-sində hava yağmursuz keçəcək. Ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 3-8, gündüz 20-25, dağlarda gecə 3-8, gündüz 12-17 dərəcə isti olacaq. Martın 12-sində Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü meteo həssas insanlar üçün əsasən əlverişlidir. Tell
Təhsil Nazirliyi Hansalda uşağı məktəbə qəbuluna imtina verilə biləcəyini açıqlayıb. Nazirlikdən verilən məlumata görə ilk növbədə məsul şəxs məktəbəqəbul.edu.az saytında elektron qeydiyyat zamanı valideynin özü və uşaq haqqında daxil etdiyi məlumatları təqdim olunan sənədlərin əsli ilə üzləşdirir və həmin sənədlərin sürətini saxlayaraq əslini dərhal valideynə qaytarır. Sənəd qəbulu üzrə məsul şəxs tərəfindən tələb olunan sənədlərin müvafiq tələblərə uyğun olmadığı aşkar edildikdə və təhsil qanunvericiliyinin tələblərinin pozulduğu digər hallarda uşağın məktəbə qəbuluna imtina verilə bilər. Son günlər koronavirus təhlükəsi ölkənin bütün xidmət sahələrinə öz təsirini göstərib. Bəs insanların ən çox toplaşdığı tədbirlərdən olan toylar necə? Təxirə salına bilərmi? Bunu öyrənmək məqsədi ilə paytaxtda yerləşən bir neçə şadlıq sarayına müraciət etdik və hələlik toy biznesində hər şeyin qaydasında getdiyini, şadlıq saraylarında gündəlik kənliklərin keçirildiyini öyrəndik. Ayrıbi TV-nin efirində yayımlanan günə doğru verilişində məsələ ilə bağlı süjet yayımlanıb. Toylar insanların ən çox yığışdığı tədbirlərdən olduğu üçün virusun yayılma ehtimalı da çoxdur. Mütəxəssislər də bununla bağlı xəbərdarlıq edir. Şadlıq saraylarının rəhbərləri hər toydan sonra restoranda təmizlik və dezinfeksiya işlərinin aparıldığını bildirirlər. Onların fikrincə, bununla xəstəliklərin yayılmasının qarşısı alınır. Ancaq toylarda virus təhlükəsi təkcə sarayın dezinfeksiyası ilə bitmir. İnsanların da bu məsələdə həssas yanaşması vacibdir. Qeyd edək ki, Nazirlər Kabineti yanında yaradılmış operativ qərargah əhaliyə qarşıdakı aylarda toy və bu cür məclislərin təxirə salınmasını, yas mərasimlərinin isə kütləvi keçirilməməsini tövsiyə edib. Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunda daha 2 nəfər ölüb. Oxuaz xəbər verir ki, hər iki ölüm faktı ötən gün qeydə alınıb. Xəstələrdən biri 1986-cı il təvəllüdlü xanım martın 10-u saat 13:30-da ağır vəziyyətdə xəstəxanaya daxil olub. Xəstə hər iki ağciyərin pnevmoniyası diaqnozu ilə 1-ci reanimasiya şöbəsinə yerləşdirilib. Ona vəziyyətinə uyğun olaraq müalicə təyin edilib. Aparılan reanimasiyon müalicə tədbirlərinə baxmayaraq həmin gün saat 20:30-da kəskin ağciyər ürək çatışmazlığı, iki tərəfli ağır gedişli pnevmoniyadan xəstənin bioloji ölümü gerçəkləşib. Digər xəstə isə 1999-cu il təvəllüdlü olub. O xəstəxanaya martın 6-sında saat 15:20-də Kürdəmir rayon mərkəzi xəstəxanasının göndərişi əsasında ağır vəziyyətdə daxil olub. Xəstə ağciyər vərəmi, şəkərli diabet 1-ci tip diaqnozu ilə 2-ci ağciyər vərəmi şöbəsinə yerləşdirilib. Vəziyyəti pisləşdiyindən xəstə martın 10-u saat 04:00-də 2-ci reanimasiya şöbəsinə köçürülüb. Aparılan reanimasiyon müalicə tədbirlərinə baxmayaraq kəskin ağciyər ürək çatışmazlığı, ağciyərlərin infiltrativ vərəmi, dağılma və sağa səpələnmə ilə şəkərli diabet 1-ci tip ağır forma diaqnozu ilə xəstənin ötən gün saat 21:05-də bioloji ölümü qeydə alınıb. Ölüm hadisələrini Oxuaza xəstəxanadan təsdiqləyiblər. Bildirilib ki, ölüm hadisələri ilə bağlı ərazi üzrə rayon prokurorluğu və polis idarəsi məlumatlandırılıb.